Biləsuvarın oyun polis şöbəsinin əməkdaşları tərəfindən rayon ərazisində keçirilən silsilə əməliyyatlar zamanı narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan Sabirabad sakini Elbrus Quliyev, Paytaxt sakini Təhmuraz Kazımov və Salyan sakini Hüseyin Əliyev saxlanılıblar. Onlardan ümumilikdə 4 kilograma yaxın psixotrop maddə, metafitamin və narkotik vasitə tiryak aşkar olunub. Saxlanılan şəxslər ölkəyə İrandan qaçaqmalçılıq yolu ilə gətirilən narkotikləri ayrı-ayrı ünvanlara çatdırıb pul qazanma məqsədi ilə əldə etdiklərini bildiriblər. Biləsuvar rayon polis şöbəsinin əməkdaşlarının həyata keçirdikləri digər əməliyyat zamanı isə Şirvan sakini Vüsal Məmmədov saxlanılıb. Ondan Beretta markalı tapanca 5 ədəd patron və şəxsi istifadəsi üçün əldə etdiyi heroin aşkaranıb. Saxlanılan şəxslər barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. İstintak tədbirləri davam etdirilir. Sami Təşimov, Bugün TV.